kəsin qabağına gedən karvanın. O karvan atamı aparıb gedir. Mənə bu dünyada ən doğma kəsi, ən əziz adamı aparıb gedir. O karvan atamı aparıb gedir. Uçub evimizin dirəyi, uçub. Ağlar gözümüzün yaşı qurumur. Təsəlli versə də qohum, əqraba, nə fayda? Heç biri işə yaramır. Nə qədər arzusu yarımçıq qaldı. Hasilə yetmədi neçə diləyi. Ömrünün ən gözəl bahar çağında aldı başı üstün ölüm mələyi. O canlı bir ata heykəli idi. O getdi, boynumuz bükülü qaldı. Atalı günlərdən şirin xatirə, bir də divardakı şəkili qaldı.